Ana məm, xoş gəlmisiniz. Xoş gördük. Zəhmət olmasa baxıb divanda oturun. Salam, xoş gəlmisiniz. Salamu aleykum. Buyurun ana məm, əyləşin. Ana məm, xoş gəlmisiniz. Xoş gördük, xoş gəlmisiniz. Doğrudan buyurun biz üçün çox belə. Xo sukindiki siz bizim e, studiyaya təşrif buyurdunuz. Mən bu gün çoxdan gözləyirdim. Hətta bu günə xüsusi hazırlaşmışam. Yeni köftüm geyinmişəm və sizin kitabınızı aldım. Bir köhnə sizin oxucu kimi sizdən avtoqraf istəyəcəm. İlk dəfədir ki mən kiminsə burada avtoqraf alıram. Ana mənim buyurun. Çox sağ ol. Çox sağ olun. Minnətdaram sizə. Çox sağ ol. Çox sağ ol. <laughs> bürün, Zeynvar, dadaş mənim məlumat verdi. Anar bənim gəlir, gözləyirəm. A. Zeynvar, Zeynvar tez edə bilər. Bəli, Lübə. Dadaş mənim Azərbaycan yazıçılar bilin sədri Anar gəlib. Keçisə? Zəhmət olmasa, gözlətmiyin qonağı. Aha, yaxşı. A buyurun, dadaş nə istəyir, si gözləyir. Aa. Hoş, gördü, Hoş, Hoş gördük Yanar müəllim. Hoş gəlmisiniz və sizi salamlayıram. Təşəkkürümü bildirirəm öncə vaxt tapıb gəldiyiniz üçün. Bilirsiniz, bizim verliş xüsusi bir verlişdir. Burada biz hər kəsi dialoqa dəvət eləyirik. Cəmiyyəti maraqlandıran sualları veririk, cavabları gözləyirik. Ona görə də güman ki, hazır gəlmisiniz, suallarım olacaq sizə. Baxmışam, bə, bəzi verlişlərinizə baxmışam. Bə. Hə, onda formatı bilirsiniz. Bəli. An var, mənim gəlin ondan da başlayıq elə əsas məsələdən. Mən sizin müsahibələrinizlə tanış oldum, son verdiyiniz müsahibələrlə və hətta Yazıçılar Birliyinin bir rəsmət açıqlaması var, onunla da tanış oldum. Əsas diqqətimi cəlb edən sözsüzc ictimai ə, televiziya ünvanlanan bir iraddır. Siz də məktubda da belə bir irad bildirilir ki, niyə ictimai televiziyanın efirində Əlisa Nizata dahi deyilib. Birincisi bu belə deyil, amma bu barədə sonra danışarıq. Ə Sizin sitatınızda isə birbaşa deyilir ki, əgər Əlisə Nəcata dahi deyirlərsə, İctimai Televiziyada Əkrəmi böyük yazıçı saymamaq yersiz safsızlıqdır. Birincisi, niyə dahi sözü bu qədər qıcıq yaradır və niyə siz məhz bu iki şəxsi qarşı-qarşıya qoyursunuz, müqayisə edirsiniz? Mənim iradım tək İctimai Televiziya deyil də, mən İctimai Televiziya böy ürmətlə yanaşıram və verilişlərinizə də çox maraqla baxıram. Mən ümumiyyətlə efirdə, mətbuatda dahi sözünün yerli yersiz ə, istifadə edilməsinin əleyhinəyəm. Dahi füzulüdür, dahi nizamdidir, dahi Şekspirdir. Anar məlim, mən Dadaş Dadaşinski sizi dahi hesab edirəmsə, yanılıram mı? Yanılırsınız. Mənə bir adam dahi desə, elə hesab edirəm ki, o adam məni doluyur. Çünki Onda da... gəlin belə deyək. Ana evet. mə çox üzr istəyirəm. Demək, ictimaiyyət var da dediyiniz fikirləri mən rəhbərliyə də çatdıraram. Güman ki, şadışa. Şad olacaqlar, baxırdı. hə. Yo, mütləq baxırlar. Onlar ha. baxmaya bilmirlər bu verilişə. Bəli. Evet. Bu fikri deyirsiniz ki, həm ya ünvanlamısınız, amma mən son neçə müsahibənizdə sırf ictimai televiziyanın adının hallandığını görürəm deyə bu sualı təkrar-təkrar sizə verirəm. Demək, həmin verilişdə mən hətta rejisordandan da xahiş elədim, o hissə bizdə indi var, ehtiyac olsa onu göstərə də bilərik. Sabah saxlamayaq verilişinə gedir söhbət və aparıcı Vüsaləxanım Məmmədova planşetdən tamaşaçının ünvanladığı sualı oxuyarkən onun fikriniz əks etdirir. Onun fikrini səsləndirib ki, Əlisa Necat dahi idi və onun bu əsərlərinə laqeyd münasibət mümkün deyil. Nəsə bax bu formada bir fikirdir. Dolayısılə aparıcı orada heç kimi dahi adlandırmır. Qonaqlara, verişin qonaqlarına sual ünvanlayır ki, onlar cavab versinlər. Sizcə heç kəs dahi hesab oluna bilməz? Yəni mənə heç kimin haqqı çatmır. Tamaşaçının da elə yazmağa haqqı yoxdur. Tamaşaçının haqqı var, amma aparıcının da haqqı var ki, tamaşaçıya başa saldın ki, əziz tamaşaçı, dahi füzulüdür, dahi nizamıdır. Hər adama dahi deməklə dahi sözünü ucuzlaşdırmamalı. Dumançı hər kəsində bir qəlbində bir belə bir azadlığı var ki, kimisə dahi hesab eləsin. Və endi, həmin bilir, insanı fikrindən döndərməyə çalışaraq Bilirsiniz, Dəlixanlıqda da bəziləri elə hesab edirlər ki, onlar Napoleondullar, amma bunlar Napoleon deyillər axı. Bir dənə sizə icazə verim, bir lətifəmi danışım. Buyurun, buyurun. Buyurun. Bunu mənə rəhmətlik mə'əmmim, bizim xalq yazısı Ənvər Məmmədxanlı danışmışdı. Ənvər Məmmədxanlı deyir ki, biz o vaxtda müharibə vaxtı İranda olanda Cənubaz Uluğcan da daha dərəsində qəzet buraxırdıq, cavan uşaqlarıdık hamımız. Orda da bir şair vardı, deyir, İran şair, Cənub şairi, Cənubaz Uluğcan şairi Ağay Etmat. Bu deyir, kitabı çıxmışdı, gətirib bizə bağışlamışdı. Yazmışdı, dahi yazçı Ənvər Məhəmmədovluyə. Dahi yazçı Qılman Musayevə. Dahi yazçı Seyfaddin Abbasovə. Bizim də deyir, redaktor rəhbərimiz Rıza Quliyev idi. Biz deyirdik ki, ağay Etmat, bizə də dahi yazırsan, ona da dahi yazsan yaxşı, yaxşı olmaz ki, Də yer fikirləşdi, sonra da yazdı ki, "Nabiqi əsır Rızaquliyeva". Yəni <laughs> yani, əsrdə bir dəfə dünyaya gələn dahi. Bax, bu mən o dahi sözünün ucuzlaşdırmasının əleyhinəyəm. Başa düşdüm, sizdə dahi li sözünə olan münasibətinizi eşitdim. Hətta xatirimdədir ki, bayranınızda faktlarla tanış olanda belə bir fakt vardı ki, orada Yazıçılar Birliyinin Nativan klubunda tədbirlərindən birində Şair böyük kişi Heydərli çıxış eləyərkən belə bir fikir səsləndirib ki, Nazim Hikmət tutulan vaxt polis ona ayaqqabçını çıxardı və görüb ki, şairin çorablarından birinin dabanı deşikdir və orada belə bir fikir səsləndirib ki, bax budur dahiilik. Siz də yerinizdən oturarkən demirsiniz ki, böyük kişi, vallahi elə bu dəqiqə mənim də çorabımın biri cırıqdır. Yəni dahil, mən budumu dahi? Məndəmi dahiyim? Yəni hə, hə, bu söz Zərafatdan başa düşürəm, hə, Zərafatla da. Bu söz bu söz sizdə e, hər zaman qıcıq yaradıb. Mən belə başa düşdüm. Yersiz <laughs> işlədəndə qıcıq qalır. Anar mənim Göyçayda bir büstünüz var. Açılışında özünüz də olmuşuz. Mənim üçün çox maraqlıdır ki, bir insan sağlamlığında özünün hardasa büstünün qoyulması necə qarşılayır? Necə bir hissdir bu? Göyçaydan hər zaman keçəndə bir avtomobili saxlayıb düşüb ziyarətmə eləyirsiniz, yoxsa nə edirsiniz? Bax bunu bilə-bilə sizə hansı hisslər yaşadır bu? məlumat. Yolun deyəndə bir dəfə açılışında olmamışam mən. Sonra bir dəfə Göyçayda Fikrat Qocanın xatirə gecəsini keçirdim də. Onda getdik, gördük. Əlbəttə insan fərəhlənir ki, sağlığımda səhnə hecərlə qoyublar. Qoyublar çox olsunlar. Nə deyim? Mən? Deyim ki, yo, nə haq qoyublar deyə bilmərəm və indi də zamanda <laughs> deyim ki, e, belə da şadlığımdan bilmirəm nə edeyim. Hər halda fərəhlənirəm. Bunu gizlətmürəm fərəhlənmə. Bəlkə də kimsə sizi dahi hesab elib qoyub onu. Çox nəxər. Əgər o elə hesab eləyibsə, mən qəti şəkildə bəyan edirəm ki, mən dahi deyiləm. Və qəti şəkildə onu da bəyan edirəm ki, bəzən yazılar dünya şöhrətli yazçı, mən dünya şöhrətli yazçı deyiləm. Mən Azərbaycan şöhrətli yazcıyam və bunun da fəxr eləyirəm. Anar ben, ki, mənim yazıçılar birliyi haqqında danışaq. Müsahibələrinizin birində demisiniz ki, yazıçılar birliyi mənim balamdır. Bəzən də insan bəlkə hissə qapılıb bu sözü deyir. Əlbəttə yazıçılar birliyi mənim balam demişəmsə, bu düz deyil, çünki yazıçılar təvağım mən doğmamışam. Mənim övladım <laughs> deyil. Mən de burada Ama, e, ki, münasibətten... də burada işləyirəm. Amma 36 ildir orada işləyirəmsə, bu mənə hələ alda balam qədər olmasa da hər halda çox yaxın bir yerdir. Ona görə bu sözü işlətmişəm. Yo başa düşürəm. Yəni o sözün dalınca getmirəm. Sadəcə belə hə. bir münasibət var ki, siz ona balanız qədər yaxın bilirsiniz. Yaxın bilirəm, bəli. Bəli, bəli və belə bir tendensiya var da, deyirlər bir 22 yaş, 23, 24 yaşdan sonra baladan valideyn ayrılır. Bala da bir müstəqil başqa həyata keçir. 36 il orada rəhbər olmağınızın səbəbi birlliyə bu qədər mi bağlılığınızdır? 36 il orada olmağımın səbəbi odur ki, 4 qurultayda yazçılar məni yekdilliklə o, quru, o, o qurumun sədri görmək istəyiblər. Axırıncı qurultayda 2 səs istisna olmaqla ona qədər 4 qurultayda demokratik yolla seçilmiş yazçılar, yəni Azərbaycan əlbəyatının ən görkəmli xadimləri, ən üzdə olan yazçılar yekdilliklə mənim o quruma rəhbər qalmağımı istəyiblər. Mən də onların rəyi. Bəs özünüz, özünüz getməcəm. istəyirsiniz? Bəli. Özünüz istəyirdinizmi bunu? Yazçılar istəyirsə mənim borcumdur ki, mən də onların sözlərinə, iradələrinə tabeyim. Anar mən bəs qarşı tərəfin, yəni Yazçılar Birliyinin sədrliyində özünü görən gənclər özünü necə təşviq eləyə bilərlər? Təşviq üçün hansı meydanları var, hansı imkanları var? Məni düz başa düşün, yəni tərəzinin bir gözündə Anarın şəxsiyyəti durub və illər də artıq az Yazçılar Birliyinin rəhbəridir. DJ-ər tərəfdə olan gənclər, az tanınan insanlar özlərini harda tanıtmalıdırlar, hansı şərait yaranıb onlar üçün. Çünki onlar gəldilər, hətta qurultayda öz e, siyahıda öz adlarını görmədilər belə seçki vaxtı və orada bir söz-söhbət də yarandı bu zəmində. Demək, mən 36 il biyaxt edirəm, 36 ildir yazıçılar birinin sədriyəm. Bunun 34 ilini mənim yerimə adam axtarlarlar. Və mənim yerimə axtarılan adamların da özlərini təbliğ eləməyə də, özlərini təklif eləməyələr özlərini ıı, irəli sürməyə də bütün imkanları var. Əgər mən indi saymaq istəmirəm təxminən bir 9-10-dan var ki, ilbəil deyirlər ki, o olacaq. Hətta ıı, o, olsun yox, olacaq qəti yazıblar ki, anar getdi, anarın sonu çatdı, anar tükəndi, anarın qara günləri başlandı. Bax bu başlıqlarla mətbuatda 34 ildir yazvar gedir. Hələ saytları demirəm, orada nə yazırlar, mən saytlara girmirəm, bilmirəm. Demək bu adamların özlərini təbliğ eləməyə də özlərini təklif eləməyə də imkanları var. Bu qurultayda isə o 2 nəfər ki, dəyirsiz, onlar çıxışa yazılmamışdılar. Çıxışa yazılsaydılar mütləq onlara söz veriləcəydi və onlar da fikirlərini deyəcəydilər. Təklif edirəm, elçin təklif edərdi ki, muzakirələri kəsək, hamı burasə verdi. Sonra dedi ki, anaarı təklif təklif edirəm sizə də ki, Hamı buna razı verir. Bundan sonra o 2 nəfər də deyildi, "Yo, bizə söz verin." Artıq qurultay qərar qəbul eləmişdi. Onu təzədən pozmaq olmazdı. Amma o adamlar xüsusilə onlardan biri bizim gənçlər şurasının üzvü idi. Necə o vaxt üzvü idi, indi də yenə də o qrupun üzvü olaraq qalır. Mən tək qurultayı nəzərdə tutmadım da. Qurultaya qədər, çünki təv eləmirsə qurultayın vaxtı bir neçə dəfədə təxirə salınmışdı. Bəli, pandemiyaya görə o, təxirə. O pandemiyaya görə təxirə salınanda, ondan sonra bir dəfə desən Şabranda olmalı idi, orada da alınmadı. Yenə tarixi dəyişdi pul çəçməmişdi. Nəsə belə məsələlər vardı. Bütün bu dövr ərzində orada Azərbaycan Yaşçılar Birliyinin sədri olmaq iddiasında olan gənclərdən, qeyri-gənclərdən kimsə özünü başqa formada təbliğ eləməyə təşviq eləməyə imkan tapırmı? Çünki 2000 nəfər üzünüz var, səf eləmirəmsə. Hamısı da ölkə ərazisinə paylanıb. Bunlarla necə görüş olur, əgər qurulda yoxdursa? Bunlar gedib gəlib 36 ildir rəhbər kimi Anarı görüb dlər. Sözsüz şəhər seçkilərdə onlar da səs verəcəklər. Anarı görməyə görə səs vermirlər. Alarının işinə görə səs verirlər. Əgər mənim işimdən narazı olsaydılar, qurultdayda durub deyərlərdi ki, bax filan işindən narazıyıq. Yəni qurultdayda da təkliflər oldu. Siz də ordan elə hesab edirsiniz ki, kimsə yaşçılar tərəfində durub Anara deyə bilər ki, Anardan narazıyam. Siz oxuyursuz mətbuatı ümumiyyətlə, izləyirsiniz saytları. Onda xahiş edirəm, əgər izləmirsinizsə, bundan sonra izləyin, görün Anar Hı -hı. haqqında nələr yazılır. Nələr deyirlər? Anar mə, mən sizin haqqınızda yazılanları da bilirəm və onlara münasibət. Niyə bu sualı verirsiniz ki, sizi tənqid etmək olmaz? Məndən çox tənqid olunan yazıçı var Azərbaycan da. <laughs> Deyəndə kimdir? Bunun səbəbinə də görürsüz. Hədəf sizsiz, siz, yoxsa Yazıçılar Birliyi? Hədəf birinci növbədə Yazıçılar Birliyi idi. İkinci növbədə mən. Çünki bilirlər ki, nə qədər mən Yazıçılar Birliyindəm, Yazıçılar təvağını, Yazıçılar Birliyini dağ da bilməyəcəklər. Məndən sonra da dağıda bilməyəcəklər, amma indi hərək ki mən orduyan, oranı dağıda bilməyəcəklər və binaya da heç kəs gözünü tikməsin. Məsələn, özəyində bina dura bilər. O Həmə da binanın, binaya sahiblənmək istəyənlər. Tək, tək yox, o da var. Çox şüə sahiblənməyə olurlar, istəyirlər. Tək binaya yox, çox şüə. Amma ə, arzularına çata bilməyəcəklər. Ramiz Rövşən belə bir fikir səsləndirib ki, anardan sonra yazıçılar birliyin sədrinə tamaş salan da olmayacaq. Yəni bu təmas salması yerdimi? O sualı Ramizə verinmü? Ramiz müəmmim e əziz dostumdur və bizim gö gözəl şairdir. Amma onun dediyinə çok... mən şərh verə bilmərəm, onu özü verə bilər. Düşünmürsünüzmü ki, dediyin anar ən çox Siz bura məni çağırırsınız ki, məni mükafat edəsınız ki, mən yazıra bilim, qalım qalmayım. 5 il qalacağam, 5 ildən e, sonra an gələcəm. Anar müəmmim, lap. Yəni bu söhbətdə 10 il qalın, 15 il qalın. Yox, 10 qalmayacam. Mən sözümün ağasıyam. Mən sözümün ağasıyam. Dədim ki, mən axırıncı dəfə indi seçilirəm. Ər ömür vəfa eləsə, hələ Hı. ona da əmin deyiləm. Ömür vəfa eləsə 5 ildən sonra, indi artıq 4 ildən sonra mən yazıçılar ləhin sədri ilə gedəcəm və bununla da mən bu söhbəti bitirmək istəyirəm. Eyni müsahibədə həm də dediniz ki, mətbuatın zəhəri imkan versə. Mətbuatla Bə, problem nədadır? Ünsiyyət niyə alıb var? Mətbuatdan alınır? problem odur ki, mənim haqqımda elə şeylər yazırlar ki, heç kəs haqqında onu yazmaqcəsarət edəməzlər. O qədər yalan yazırlar, o qədər böhtan atırlar. O qədər olmayan şeyləri yazırlar ki, bunlar hamısı zəhərdir. E, Gündə hər səhər, hər səhər də olmasa 2 səhərdən 3 səhərdən bir ya gəlirlər ki, saytlarda belə yalan yazdılar, ya deyirlər ki, bu lan qəzətdə belə yazdılar. Bu zəhərdir. İndi bunu ayrı cür istiqsadlandırın. Mənim bir şeirim var, icazə verin onu oxuyum. Buyurun, buyurun. Ağabey, buyurun, buyurun. Ədəbiyyat çabalayır kəndlə şəhər arasında yazır yazır hey yazırlar axşam səhər arasında mətbuat zəhərlədikcə artır qanımda şəkərim boyla keçdi ömrüm mənim şəkər zəhər arasında mən deyirəm ki sualınıza cavab verdim özünüz deyirsiniz ki bu məlumatı gətirib sizə çatdırırlar bəlkə məlumatı çatdırandadır problem niyə sizi neqativə kökləyirlər Necədirb hər dəfə pis məlumatı sizin haqqınızda, yayılan pis məlumatı sizə deyirlər. Necə adam bilsin də ki, sizin haqqında nə yalan yazdılar. Axı o biri o yalanı yazanda başqası fikirləşər ki, bu düzdür. Ona görə mən mənə çox adam deyir ki, sən nə haqq təqdim etsən. Bəs necə bu yalan deyir, böhtan atırsan, mən buna susum. O oxucu verə bilərsən ki, bu düz deyil. Mən ancaq yalanlara cavab verirəm, məlaili hücumlara. Yazsın ki, məsələn, yazırlar onun ki, anar yazçı deyil. Mən buna cavab vermirəm çünki hərinin öz fikri var. Ola bilsin o fikirləşir ki, mən yazçı deyiləm. Allah xeyir versin, necə deyirlər. Amma yazanda ki, anar nə bilim, filan qədər ordan pul qazandı, ya buradan nəmlədi, nə, nə, evladlarına təqavvüd verir. Bunlar axı yalandır. Bunları mən təqzip eləməyim, elə belə də qalsın tarixdə gece klubundan da yazırlar ki, yazıçılar birliğinin o gece qovuq tarda da, da onu demək çəyi şey də de, keçmiş şey, Bakının mərəzi bir gün bir reyder hücum eladı, Bakı gəldi ora. Gəldi dağıtdı oranı, işkilər vardı orada, apardı nə ne bilmə, o işkilər də hara yetişmədi. Naqilləri çökdü, binanı boşun pis günə qoydu. Sonra bir haftadan sonra hər şey bərpa olundu. İndi yenə də orada fəaliyyət göstərir. Gece klubu kimi, restoran. Onu da niyə Ermənistan izah edir? Oranın gəlir olmasa biz yazıçılar ittifaqının tərcümə mərkəzini dolandıra bilməzdik. Mən sizə bu faktı deyim. Demək, yazıçılar birliyinin tərcümə mərkəzi mənim təşəbbüsimlə yarandı. Çox böyük əziyyətlə mən çox çox çalışdım onu yaratdım. Və yazıçılar birliyinin tərkibində fəaliyyət göstərirdi. Ona da yenə də mən müraciət etdim hörmətli prezidentimizə. Onu büdcətə saldı tərcümə mərkəzi. Onda normal işlədilər. Sonra tərcümə mərkəzi sədri elə istədi ki, yazışmalar bir-biri ilə olmasın, müstəqil təşkilat olsun. Mənim də etirazım yoxdur. İstəyir müstəqil olsun. Hər kəs müstəqilliyini arzulayır. Bunlar müstəqil oldular. Amma müstəqil olanda o deyir, cehizin də özü ilə aparır. O büdcəni də özü ilə aparırlar. O təşkilata apardılar. Yazışmalar bir-birlə getdi o pullar. Gedəndə biz də Prinsip olaraq öz tərcümə mərkəzimizi saxladıq. Niyə görə? Çünki bizim də tərcüməçi kadrlarımız var. Bizim də planlarımız var. Biz də dünya ədəbiyyatında adlı almalaq buraxırıq, toplu buraxırıq. Bunu parçlama. On da kaşların çoxsu həmen Bakı restoranından gəlir. Jurnalistlərdən danışdıqsa, özünüz də deyirsiniz ki, jurnalistlər zəhərliyirlər və qərəzdirlər. Anar məm bu qurultayın sonunda Çingiz müəllimə 203.000 manat haqqında sual verdi həmkarlarımızdan biri. Necə düşünürsüz? Bu da mı qərəzli sualdır? Mən onu qərəzli sual saymıram, amma mən onu qeyri-etik sual sayıram. Çünki Çingiz məşhur yazıçıdır, xalq yazıcısıdır. Buna bu cür sual vermək ki, xaraxaçdır. Mən Çingizə dedim ki, sənin yerin olsaydı mən belə cavab verərdim ki, bilirsən, bunu 3 yerə böldük. Birinə anarı götürdük, birinə mən Çingizi götürdük, birində səhənci saxlamış. İndi Çingiz biraz hiss hissə qapılıb deyib ölərsən deyib, nə deyib? Gərək elə deməyidi. Mən o cəhətdən Çingiz müdafiə edirəm. Amma hə, tutmaqdan ölmüsən. Amma hə, tutmaqdan gərək biraz kobud deyib, gərək elə deməyidi. Amma gərək o adamı yerinə oturduraydı ki, sən görkəmli yazçıya, xalq yazısı birinci kağıdı və elə sual verirsən ki, güya bu bulları götürüb cibinə qoyursan. Deyir ki, biz burada o pulları görmədik. O pulları orada necə nice görməyə olardı? O pulları orada paliy idi, ya o kürsüyə şey qoyurdu, masaların üstünə şampan qoyurdu, kürə qoyurdu, sanki bunlar görəyidi. O pullar tək ora xərclənmədi. Qonaqlar gəlib, bunların biletləri var, bunların mehmanxanada qalmaq xərcləri var, bunların başqa xərcləri var. Ümumiyyətlə qurultay qabağının nəşrləri var. Hamısının qəpiyinə qədər dəqiq hesablanıb xərcləndi. Anar mənim amma səmimi olsaq jurnalistin işi bundadır. Sual verməkdir jurnalistin işi. Yəni bu öz auditoriyasına maraqlı olan sualları verir və cavab axtarır. Yazçı yox, jurnalist demir, belə yaz. Baş nə yazıçı jurnalist də deyir ki, belə sual vermə. Hər sualı vermək olar, amma etika kimi nəzakət nəzakət qaydalarına riayət eləyərək, böyük-kiçik şeylərə görə çovut şəkildə eləməyərək. Nə olar, hər sual. Mən he heç bir sualdan qorxaq, sizinlə söhbət edirik. Nə sual versə, mən çalışıram cavab verim. Siz çünki mədəni şəkildə sual verirsiniz, mən də sizə çalışıram mədəni şəkildə cavab verib. Təşəkkür edirəm. Amma belə yeyək qana şəkildə, kobud şəkildə, güya belə istintaq kimi səndən soruşur, ha dəmsən bu pulları, o ona... indi də insandır, yazçıdır, xüsusilə sənətkar biraz həssas olur. O da hissə qalıb biraz kobud cavab verirəm. Mən yenə də təkrarlayaram ki, gərək elə cavab verməyidi. Amma o suala yəqin ki, elə də cavab lazımdır. Başa düşdümsünüz onda icazə verin mən hörmətli formada sizdən soruşum. Necə düşünürsünüz 203.000 o tədbir üçün çox değildimi? Yoxsa elə Yok, hələ bir azdı. Çox değildi, hətta biraz azdır. Biz məsələn 3 ölkədən ancaq qonaq çağırmışdıq. Rusiyadan, Türkiyədən, Pakistandan. Amma çox istəyirdik ki, bizi dəstəkləyən ölkələrdən məsələn İsraildən də qonaq çağıraq. Macaristan'dan da indi onlar da bilirsiniz çox sıcaqdı bizim münasibəti. Onlardan da qolaqlı çaara. Bizim türk o biri cümhuriyyətlərindən də qolaqlı çaara. Gürcüstandan qolaqlı çaara. Bizim bütün qurlultaylarımızda azı bir ölkədə Anar mə'əm hər ölkənin adı ilə büdcə şişir. Anar mə'əm qapıda gördüz bizdə əziz sizi qarşıladı. Qürrələnirdi ki, kitabları məndədir gətirib Anar mə'əmdən imza istəyəcəm. Ümid edirəm onu qırmadınız, verdinizlər. O imza atdım əlbəttə. Gördünüz, Luba xanım da qapıdadır. Bizdə gender bərabərliyi var. Belə bir sual yarardı məndə ki, Yazıçılar Birliyinin rəhbərliyində niyə qadın yoxdur? Rəhbər kimi miqan eləmirlər yoxsa yaza bilmirlər? Yə, yaza bilirlər filan, amma indi katıb yeri 5 ildir, nəyə indi kimi? Yəni 5, 5 yerdə bir qadına yer tapılmadı. İndi qadın bir vaxt bizim katibimizdi, Afaq Məhsud. O Yazıçılar Birliyinin katibi idi o. İndi o, özü müstəqil idarə başçısıdır. İndi təzə mənalı deyim ki, sənə yo idarəni atıb gəlməz və ona görə də təklif də olunmur. Ona. Say etibarı ilə azdılar, seçim yoxdu. Yoxsa Afaq xanımdan başqa layiqli namizəd yoxdur orada. Yə, varlar namizəd amma namizəd çoxdur, yer beşdir. Qadın indi bizə redaktor Qobustan jurnalı toplusun redaktoru Pərvinz xanımdır. Azərbaycan jurnalının Mavi suda xanımdır. Ulduz jurnalının Mavi qadındır. Yəni qadınlar hər halda rəhbər vəzifələrdə bizdə işləyirlər. İndi katib vaxtilə rəhbər katib də ola bilərdi. Anar məm, Yazıçılar Birliyinin üzvü 2000-ə yaxındı. Bir az səsləndirmişəm. 2000-dən artıqdır. 2000-dən artıq. Təəssüf ki, deyirəm, 2000-dən artıq. Düşünürsünüz ki, çoxdur. Çoxdur, əlbəttə çox. Bəs bizim ən ən yaralı yerimizdir. Çünki qəbul etmək olmur. Bu adam gəlir ki, bax mənim kitablarım çıxıb, mənim kitablarım haqqında filankəslər rəy yazıblar. Qəzetlərdə bu qədər tərifləyiblər, sadə ediblər. Niyə mən ittihamı qəbul eləmirsiniz? Və məcburuq ki, qəbul eləyəm bu bu göstəricilərə görə. Amma axı bu göstəricilər həqiqi göstəricilər deyil. Və sən tələb imkanın var kitabını çap edirsən, amma bu kitabın keyfiyyəti nə cürdür? layihə demək istəyirəm. Belə bir fikir var ki, yazıçılar birliyinə üzvlər e, hansısa imtiyazlar üçün gəlirlər. İmtiyazlar da alınır. İndi axır vaxtlar iki şey üçün gəlirlər. Cavanlar gəlir təqaüd üçün, cavan və orta yaşlılar təqaüd üçün. Qocalar isə məsələn 80 yaşında adam gəlir ki, mən ittifaqınız yolum ki, gələcəkdə desinlər ki, bu da ittifaqınız oldu. Burada bir necə səbəblə bir köhrək məqam da var da. Bu adam hər 80 yaşındadır. Gənə istəyirsə, demək bu bu müəssisə, bu oğlava bir hörməti var onun ki, istəyir ki, Allah eləməsin, amma hayattan gələndə yazıçılar ünüzü kim yerdi. Bunu başa düşmək olar. Amma axı bu ədəbi kriteriyalara gələndə sənin 80 ya da 90 yaşın varsa, amma yazçı adı almağa hələ layiq deyilsən də. Bu da var. Mənim şahsdən bir baş ağrım var, əziz. O arada şehir de yazır. Bir şehrine de mahnı da yazmıştı. Mahnı gelip Fransa prezidentine kadar çatmıştı. Düzdür kitabı yoktu. İddialı olabilir mi Yazıcılar Birliği'nin üzülüğüne? Eğer eserleri varsa, tek bir şehri yok ama başka eserler de varsa takdim edersin. O yalnız ictimai bir... siyasi mevzularda yazır. Yəni təqdim etdiyi əsərlərin şeylər baxsınlar, nədir bu? Bizim qəbul komissiyamız var, avrulara çox obyektiv baxdılar, layiqcə qəbul oluna bilər də. Anar müəllim, sizin ədəbiyyata gəldiyiniz dövr, o keçən əsrin 60-cı illəri ədəbiyyatın da belə qızıl dövrü adlandırılır. Bu əsərdə də olacaq belə bir dövr, ya da bəlkə var, yaşayırıq onu, sadəcə xəbərimiz yoxdur. Bilirsiniz, mən biraz tənqidi yanaşanda bəzi şey müasir ədəbiyyata filan. Deyirlər ki, sən inkar edirsən, deyirsən ki, 60-cı illər bizim bu xüsusi xidmətimiz deyil. Zaman Işmişdi. Biraz nəfəs Mirzəcəlil demişdi, nəfəs gəlməyə mələ gəlmişdi. Da demirlərdi ki, mütləq kaxozdan yaz, portqom olsun orada, nə bilmən, e, qabaqçı neçə olsun, kaxlar dostluq olsun. Əgər o şeylər olsa, biz də bəlkə onlardan yazardıq, belə heç nə yazmazdıq. Amma bizə imkan verdilər ki, insanlardan yazaq, adi həyatdan yazaq və lan. İndi isə bütün imkanlar var və şübhəsiz mən inanıram ki, mütləq indi, indi deyim, 2 ildən 5 ildən sonra mı çox qayiqla sərar yalanacaq. Ötən ilin sonuna min səhifəlik bomba kimi partlayacaq bir kitab anons eləmişdiniz. Bəli. Kitabda da ömür boyu haqqınızda yazılan iftiralar, böhtan, yalan haqqında məlumat yer alacaqdı. O kitab çıxmadı. Kitabı qurtarmamışam hələ. Kitaba indi təxminən bir e 20 səhifəli son söz yazıram. O son sözü yazandan sonra Ümətbəyə verəcəm. Ömür boyu sizin haqqınızda nə fikirlər? Hamısı sadəcə toplanırsınız ki, bu bir zamanda çox mürəkkəblüklərə ayırmışam. Çünki bilirəm mən yazıçılarla belə də uşaqlıqdan buların içində bölmüşəm. Bilirəm ki, bunlarla faktlarla danışmaq olar, ancaq desən deyəcək, "Yol mən belə şey yazmam." Onda deyib, "Yox bala, filan qəzetdə filan şeydə yazmısan ki, Azərbaycanda anardan yaxşı yazçı yoxdur." Bunu yazırsan. Sonra da filan yazırsan ki, anar ümumiyyətlə yazçı deyil. İkisini də de sən yazmısan. Dövr qezetlər. Anar mənim Azərbaycan yazıçıları nə zaman Nobelə iddialı bir əsər yarada biləcəklər? Əsərlər yazılıb, niyə yazılmayıb? Ola bilər. Çünki video... sizin bir bənzətməniz var ki, Azərbaycanlılar o vaxt Nobel alacaqdı yazıçılar. Futbol, futbol yığmamız dünya çempionu oldu. Onu təkrarlamaq istəmirəm, amma Nobel məsələsi belədir ki, mən elə bilirəm ki, biraz yekəxana çıxmasın, özümü istisna eləyirəm, amma başqa bizim müasir yazıçılarımızdan elə əsərlər var ki, bunlar Nobel alan əsərlərdən heç təəssüb beləyirlər. Amma Nobeli də həmişə ədalətli vermirlər. Mən də belə yazıçılarının adını çəkə bilərəm ki, onlar Nobelə, Nobel almanlardan e, Nobel qat-qat artıq layiqdirlər. Tolstoydan başlamış, Marcel Proustdan başlamış. Bəs bizimkilərdən? Nabokovdan başlamış, dünyanın bir çox yazçısı adını. Bizimkilərdən indi bizimkilər bilirsiniz, bizimkilər deyəndə mən indi de Türk ədəbiyyatına gedirəm. Məsələn, Türk ədəbiyyatından Yaşar Kemal də ala bilərdi, Nazım Hikmət də ala bilərdi, Əziz Nesin də ala bilərdi. Heç biri almadılar. Çingizlər mədə oldu da bilərdi, heç bir almadılar. Çünki Nobel mükafatı indi xüsusilə son illərdə siyasətləşib. Onu başa düşənlər, yəni bizdə yoxdur da. Bizdə biz o miqyasda yazan insan yoxdur bu gün müasirlərdən. Niyə yoxdur məhəllə gerçi obyektiv baxsalar bizdə də elə elə yazçılar var ki. Ad deyim kimsə sevindirəy xahiş edir. Yox, ad deyə bilmərəm çünki birinin adını çəkəcəm, Sabahov deyəcək ki, "Bəs mən Nobela layiq deyiləm." Ona görə ad çəkmirəm. O qədər mi çoxdur yəni? Çoxdur ya, istəyən çoxdur. Bir <laughs> gün <laughs> məndən başqa, mən heç vaxt ağlıma bu fikir, bu fikir ağlıma gəlməyib. O inans. bənzətməyə qayıdanda Anar müəllim, e, siz niyə isə yazıcını e, futbol komandasından müqayisə edirsiniz? Amma bu komanda oyunudur. Azərbaycan da bilirsiniz, komanda oyunlarında uzun müddətdir zəiflik nümayiş eləyir. Amma güləşdə fərdi idman növlərində güclük, tək qələmlə döyüşən yazıcını, niyə tək tatamidə döyüşən güləşçi ilə müqayisə eləmirik. Çingiz Abdullayevin bir yaxşı sözü var. Aha. Deyir ki, bizimkilər pas verməyə bacarmırlar. Yəni kollektiv oynamağa bacarmırlar. Mən isə deyirdim ki, buna bir əlavə bizimkilər bəzən öz qapısına top vururlar. Ola olar. Ola var ha. O ki, qaldı gülləşə, gülləşdə bizim uğurlarımız varsa sevinirik, tək belə olsun. Künü adamısınız həmdə. Sizin filmləriniz və ya ssenariləriniz əsasında çəkiləcək filmlər. Onlara gəldikdə Üçüncü müsahibəniz vardı, dediniz ki, artıq 10 ildir Mədəniyyət Nazirliyinə ssenari verirsiniz, qəbul olunur amma Mən və buna reaksiya yoxdur. 10 ildir mənim filmlərim çəkilməyib. Bir 10 il bundan qabaqdı, bəlkə də 12 il bundan qabaq bir aktyor vardı, indi rəhmətə gedib, adını çəkmək istəmirəm. O bir yerdə bir bəyanat verdi ki, bu kino ancaq Ana ilə Rüstəmin insarındadır, ancaq bunların filmlərini çəkirlər falan. Bu 10 ildə mənim filmim çəkilməyib, Rustamın da bu 10 ildə deməyəm, indi rəhmətə gedib, onun da filmləri çəkilməyib. Bu illərdə əgər çox böyüşə şey devrilər, yalanıbsa mən buna sevinirəm ki, biz çəkilmişik, belə şey devrilər yalanır. Amma mən görmürəm belə bir şey devrilər. Mənə qaldıqda isə üç mənim ssenarim var, hazır ikisi nazirlik tərəfindən qəbul olunub, amma heç biri çəkilmir. Deyirlər ki, pul yoxdur. Sonra da məlum oldu ki, nazirlikdə de demək e bəf bir miqdarda yeyintilər olub və o yeyintilərə yəqin ki bir üç film çəkməyiblər. Nədən irəli gəlir bu anarın ssenarilərinə qısqanclıq? O yeyintiləri yaradanların şəxsi maraqlarından. Ki, anara verməkdən savob pula özümüzə qoyaqlar, özümüz çəkək. Anar məm bu gün baş verən gündəm haqqında fikirləriniz məni maraqlandırdı. İranla münasibətimiz barədə ən hamımızı ağrıdan məsələ İran məsələsi oldu. İranla münasibətlərimizi necə düşünürsüz? Hansı formada qurmalıyıq və gələcək ədəbiyyatda bu özünü necə biruzə verə bilər? İranla və münasibətlərimizi o cür qurmalıyıq ki, İran ordakı indi biri deyir 40 milyon, biri deyir ki, 35 milyon, hər nə qədərdirsə, o Azərbaycanların hüquqları təmin olunmalıdır. O Azərbaycanların görə imkanları olsun ki, öz dillərində yazsınlar, oxusunlar, məktəbdə təsir alsınlar, ali məktəbdə təsir alsınlar, qəzetləri çıxsın, jurnalları çıxsın. Çünki İran əhalisinin yarısı, bəlkə də yarısından çoxu Azərbaycan dililərdir. Sən bu qədər dili öz dili olan xalqım dilini nəcür rəsmi şəkildə qadağan edirsən? Qarabağda indi deyirlər 25.000 qalıb, nə qədər qalıb? 25.000 adamı tələb edirlərsə ki, bunların e, mədəni hüquqları qorunsun və normal dəməndə olsunlar. Belə 40 milyon insanın bəzi hüquqları yoxdur. Onlar qorunmamalıdılar. Məni narahat edən bir məsələ də var. Anar məmunu sizlə bölüşüm. Demək, bəzi qonaqlar var ki, səbəb gətirdi, gətirmədi, verilişə gəlməkdən imtina eləyirlər. Bax, sizdən soruşmaq istəyirəm. Gəldiniz verilişə. Suallarım sizi narahat elədimi? Bura gəlməməyin səbəbi varmı? Yox, narahat eləmirəm. Məni bilirsiniz, mənim bəzi adamlar mənim ki, getmə verilişə. Çünki çox sərt suallar verəcəklər. Dəyirim sərt suallara mən də sərt cavab verəcəm. Yumşaq suallara da yumşaq cavab verəcəm. Bəzi millət vəkilləri də gəlmirlər. Yəni bura gəlməmək hansısa suala cavabın olmaması kimi qiymətləndirilə bilərmi? İndi mənim millət vəkilləri ilə xarici düşmən salmayın. Onlar niyə gəlmirlər? Mən deyə bilərlərəm. Onlar özləri bilərlər. Mən ancaq özümə cavab verirəm. Siz dəvət elədiniz, mən də bir verilişə baxdım. Dəyirim gələrəm, gəldim. Mən vaxt tapıb gəldiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Təxminən 1 aydan sonra 85 yaşınızı tamam olur. Sizə can sağlığı arzulayıram. Çox sağ so olun. Yazın, yaradın, biz də oxuyaq. Təşəkkür edirəm sizə. Fəaliyyətinizdə də uğurlar arzulayıram. Mən də sizə təşəkkür edirəm. Növbəti görüşlərdə dek. Çox sağ so olun. Mən də sizə təşəkkür edirəm. Sonda şənənəvə olaraq Dadaşlınski, Dadaş, Dadaşoğlu-ndan Dadaş bir iki cümlə söz. Anar müəllimin gəlməyini uzun zamanda gözləyirdim. Gəldi, danışdıq, getdi. İndi isə növbə sizindir. Əziz yəqin başa düşdüyü kimi nəzərdə tuturam. Məni sosial şəbəkələrdə axtarın, ünsiyyət quraq. Hələlik isə xud ofis